Salam hörmətli izləyicilər, xoş gördük sizləri. Bugünkü mövzumuz limon bitkisinin becərilməsidir. Planımızda isə limonun artırılması, çoxalılması yer alır. Videomuzun ikinci hissəsidir. Yadınızdadırsa, videomuzun birinci hissəsində biz limon bitkisi haqqında ümumi məlumat vermişdik və sizlərə demişdik ki, ümumi silsilə videoları sizlərə təqdim edəcək. Yadınızdadırsa, videomuzun birinci hissəsində demişdim ki, limon becərilməsi haqqında silsilə videoları sizlərə təqdim edəcəm. Ümumi planla yenidən bir daha tanış olaq və nəzərinizdən keçirməyi tövsiyə edirəm. Limonun artırılması üçün bizə bəzi materiallar lazımdır. Bunun üçün biz qidalı torpadan istifadə edəcəyik, perlitli, məsaməli, limonun çinklənməsi üçün, kök sisteminin yaranması üçün yaxşı şərait yaradır. Bizə marqaniz lazımdır. Marqanizin yerinə fitosparindən də istifadə edə bilərsiniz. Çünki hal-hazırda marqaniz tapmaq çətindir. Bizdə keçmişdən qalıb. Və lazımdır bizə karnabin, kökləndirici, əvəz edici başqa kökləndiricilərdən də istifadə edə bilərsiniz. Lazımdır itibaq qayçısı, itibaq ürgücü və sprey. Spreyin içinə məhlul dökücü. Və lazımdır bizə penoplas, penoplas qırıntıları. Çünki bu drenaj üçün bizə lazım olacaq. Bunun əvəz edicisi, məsələn, keramzi, kərpic qırıntısı və s. materiallardan istifadə etmək olar. Lazımdır bizə adi su və bir də limonun çinklənməsi üçün bizə lazımdır yaxşı bar verən limon zolu. Və bu cür qabdan istifadə etməliyik. Bu qablardan istifadə etmək limonun köklənməsi üçün yaxşı şərait yaradır və ya başqa, məsələn, dipçə qablarından da istifadə edə bilərsiniz. Hal-hazırda gördüyünüz qab 5 litrli su qabıdır və bu su qabını mən buradan kəsəcəm. Diqqət edin, ölçüsünü mən sizlərə göstərirəm. Gördüyünüz kimi qabı kəsdik, hazırdır və üst hissədəki qabı saxlayırıq. Bizə lazım olacaq, bu haqda belə üçün danışacaq. Və indi isə həmin bu qabın altında dəlikləri açırıq, 4-5 dənə dəlik açırıq. Bunu açmada məqsədimiz odur ki, suyu rahat süzə bilsin və su dibinə yığılıb qalmasın. Bu su dibinə yığılıb qalanda gələcəkdə köklərdə problem yarada bilir, göbələk xəstələrinin inkişafı üçün şərait yarada bilir və s. İndi isə drenajı düzəldirəm. Əlimin altında penoplas qırıntıları var. Bunlardan istifadə edəcəm. Amma sizlər keramzit, çınqıl, xırda çınqıl daşlarından və kərpiz qırıntılarından və s. materiallardan istifadə edə bilərsiniz. Bunu etməyin məqsədimiz odur ki, bu drenajın çoxlu faydaları var. Bir neçə faydası da bundan ibarətdir ki, alt hissəyə normal hava daxil olur. Havalanma rahat bir şəkildə gedə bilir. Su keçirmə qabiliyyətini bu drenaj artıra bilir. Ona görə məsləhətdir ki, sizlər edəsiniz. Gördüyünüz kimi drenaj hazırdır və drenajdan sonra mən hər bir zaman perlitli, məsaməli torpaq əlavə edirəm. Amma ümumi qayda var ki, mən istəyən ümumi qaydanı sizə deyim. Ümumi qayda budur ki, həmin bu drenajdan sonra yaxşı olar ki, iri dənəli qum əlavə edək. Ondan sonra qidalı torpaq 5-6 cm təqribi əlavə edək və ondan da yuxarı hissəyə 5 cm təqribi narın çay qumundan istifadə edə bilərik və sonra sulaya bilərik. Bu, ümumi bir qaydadır ki, 3 qat istifadə olunur, amma mən 1 qatdan istifadə edirəm. Yəni, baxın öz seçiminizə. Mən yəni, praktikanı keçirmişəm, bunu uğur qazanmışam. Amma həqiqətən, nəzəriyyə nədir, ondan geçsəz daha yaxşı olar. O, sizin artıq qalı seçiminizdə, əlinizin altında varsa həmin bu torpaqla bu 3 qatdan istifadə edə bilərsiniz. Sitrus bağındayam və bir limon bitkisi seçmişəm. O limon bitkisindən çinik tədarük edəcəm. Bunu video şəklində təqdim edə bilmədim, amma dedim, ən azı məlumat verim ki, nəzəriyyəniz olsun, informasiyanız olsun, sizlər də rahat bir şəkildə bunu limon artırılmasına tətbiq edə bilərsiniz. Bunun üçün biz limona yaxınlaşandan sonra diqqət edirik ki, orta çətirdən olsun, yəni çətirin ortasından olsun daha doğrusu, günəş düşən yer olsun və çiliyi tədarik etmək üçün yaxşı olar ki, məhsul verən bitkilərdən biz çiliyi tədarik edək. Yəni, toxumla artırdığımız həmin o bitki ki var, limonu toxumla artırırıq. Ondan biz çilink götürməyək, zor kəsməyək və bir illik zolar olsun, yay zolar olsun, nisbətən tikansız, yaxşı yetişmiş, 5-8 milli diametri olan zolar kəsilməlidir. Haramı və çox zərif, incə, xəstəliklə, yəni xəstəliyə tutulmuş zolar kəsilməməlidir. Bu cür zolları tədarik etmək mənasızdır, çünki bunların bizə xeyri yox, ziyanı olacaq. Həm də ki, tutma faizi aşağı olacaq. Zoğların uzunluğu
10-15 santi arası değişilebilir. Bu baxır sizin seçiminizde. Mən adətən 8-10 santi təqribi olan çinliler kəsirəm. Bundan da başqa mütləq bunları kəsəndən sonra bir neçə qayda var ki, onları da sizlere göstereceğim. O cür də etməlisiniz. Sitrus bağından bir zoğ tədarik etdiyi və bu zoğun üzərində işləyəcəyi sizlere göstereceğim praktik olarak. Və zoğun diqqət edin, ən yaxşı hissəsi ortasıdır. Axırı və ucu hissəsi çinik tədarik üçün məsləhət deyil. Ortasından kəsici 2 dənə çinik bugün tədarik edirik. Və hansı ki torpağa bastırdığımız çinik olacaq, onu kəsib düzəldirik. Və alt hissəni, çiringin alt hissəsini düz kəsməliyik. Bunu praktik olaraq diqqət edin. Düppədüz kəsirik. Bunu alt hissədə biz becəricik. Torpağın altında qalacaq bu hissə. Və ümumi dediyim kimi 10-15 santı, yəni 5-6 buğum məsafədən sonra kəsim etməliyik. Və bunun üçün təzədən buğum hesabı, yəni buğum vasitəsilə sizə göstərirəm ki, ola bilər santimetrini ölçmə şəraitiniz olmaz. Və həmin ki, yuxarıdan kəsməliyik. Həmin buğumun üzərindən əyri çəpinə kəsirik. Düz kəsəndə problem yaşana bilir. Su yığılıb orada qalıb çürümə baş verə bilir. Bəzi başqa problemlər görünə bilir. Və yarpağın da 3-də 1, 3-də 2 hissəsini kəsirik. 2 yarpaq və ya 1 yarpaq saxlamamız məsləhətdir. Yəni bu yarpağı ona görə kəsdik ki, təbəxxür səthini, buxarlanma səthini azaldırıq. Və yarpağı da ona görə saxlayırıq ki, fotosintez, tənəffüs yaxşı gedə bilsin və həm də fotosintez vasitəsilə qeyri-üzvi qidaları bitki yarpağı vasitəsilə özü mənimsəyə bilir və bu da çiringə müsbət cəhətdən təsir göstərə bilir. Eyni ikinci çiringi də kəsdik və 2 dənə çiringimiz hazırdır. Bunları indi qoyuram ilıq suya və bu suya marqanis əlavə edirəm. Hal-hazırda marqanis tapmaq olmuyor, bu köhnə almışam qalıb. Bunun yerinə siz fitasparindən də istifadə edə bilərsiniz, o da yaxşı təsir göstərir. Bunu etməkdə məqsədimiz odur ki, dizinfeksiya rolunu oynasın, göbələk və bakteriyaya qarşı yaxşı təsir göstərə bilir. Bunu saxlayırıq, 2 saat qalır. Marqanis açıq olmalı, tünd olmaz, problem yaşada bilər. Və 2 saatdan sonra yenidən bir aradayıq, artıq çiringlərimizi marqanis sudan götürdük, bunları artırıcıq. Biz bir yaxud torpağa hazır etmişdik, bu torpağda bunları bastırıcıq. Və bunun üçün bal yüzü ilə, iti bal yüzü ilə torpağın altında əkmək istədiyimiz çiringiyə 2-3 dənə nazik və çox bitkinin hüceyrlərini məhv etmədən cızıqlar atırıq. Və bu cızıqları atmada məqsədimiz odur ki, köklənmə oradan yaxşı gedə bilsin. Və bu karnavindir, karnavinə batırıcıq. Bunu mən qaba əlavə etmişəm. Karnavin kökləndiricidir. Həqiqətən müsbət cəhətlərini mən almışam. Və bunu bu cür torpağa əkirik. Bu cür, yəni bu hissəsi torpağın altında qalacaq. Diqqət edin. Və yaxşı olar ilk öncə torpağı yumru qazaq, sonra bunu əlavə edək ki, karnavin artıq yerə sərf olunmasın. Və ikincini də eynən həmən kimi sizlərə göstərirəm. Diqqət edin, xahiş edirəm. Və bu cür ara məsafə gözləməklə bunların ikisini də əkib torpağını bərk sıxıram ki, qoy hava getməsin. Və sonra suyu əlavə edirəm. Nəm edirəm torpağı, qoy nəm olsun. Başqa əlavə olaraq isə üstünü bağlamalıyam. Diqqət edin. Bunu bağlamada məqsədimiz nədir? Bunu açıqlamaq istəyirəm sizlərə. Öz qabıyla üzərini bağlamada məqsədimiz bir neçə səbəbdir və o səbəblərdən birini sizlərə açıqlamaq istəyirəm ki, bu cür bağlayanda təbəxxür səthini azaltmış oluruq, buxarlanma az gedə bilir. Bu da bitkiyə, yəni çiring əkdiyimiz çiringə yaxşı müsbət təsirlə göstərə bilir. 30 gündən sonra mən tədqiqat sahəmdə limonların çiringlənməsinə baxıram və torpaqdan qaşıqla və ya bağ alətlərindən biri ilə buna baxmaq olar. İncə şəkildə zədələnmədən çıxardırıq və görürük ki, həmin o çiringlər necə kök verə bilib. Bu bir reallıqdır, bunu siz özünüz videoda göz qabağında gördünüz və bu cür artdı, çox sevindirdi məni. Bu mənim dəfələrlə praktikadan keçirdiyim bir qaydadır ki, sizlərlə bölüşdüm. Optimal şərait yaradıldıqda, biz çiringləri tədarik edəndə, torpaqda becərmək istəyəndə, torpağı əkən gündən üzərindən 10-15 gün keçir, həmin o çiringlərin alt təbəqəsində, torpağın altında kalyus, yəni qaynaq qatı yaranır və üzərindən 20-25 gün keçəndən sonra isə kütləvi şəkildə köklər əmələ
gəlir. Sizə də bunu da nəzərinizdə saxlayasınız. Çinlilərdə kök əməyə gəlmə prosesinə qədər məsləhətdir ki, bəzi qulluqlar edir. Bəzi qulluq qaydaları nəzərinizə çatdırıram ki, çətinlik çəkməyəsiniz. Həmin kəsdiyimiz qabın üst hissəsi var idi və üzərində qapaq var idi. Videonun əvvəlində ya da ortalarında mən sizə bunu göstərmişdim. Həmin o qapağı kök əmələ gələnə qədər gün ərzində 5 dəqiqə açıb bağlamağınız yaxşı nəticələr verə bilir, amma çox olmaz. Başqa əlavə olaraq gün ərzində spreylə yarpaqlara hardasa 2 dəfə su çiləyə bilərsiniz. Bu da yaxşı müsbət təsir göstərə bilir. Yarpaqdan su vasitəsi ilə çinlilər qidalana bilir. Məsləhətdir ki, bunu səhər edəsiniz. Torpağında isə 20-25 dərəcə istiliyi tənzimləsəz daha yaxşı kök sistemi inkişaf edər. Hələlik bu qulluqlarla kifayətlənək və çilingivizi bu üsulla artırın. Yaxşı nəticə alacaqsınız. Əgər yaxşı nəticə almasaz, bu videoda verdiyimiz məlumatlar vasitəsilə sizlərə səhv məlumat verdiyimiz anlamına gəlməsin. Verdiyimiz məlumatlar elmi əsaslarladır və şəxsi praktikama söykənir. Sadəcə videomuzun effektində biraz zəifliyi var. Bu videonu biz hardasa 2016-2017-ci illərdə çəkmişdik. Bu illərə təsadüf edir. Kanalımızda bu videonu biz paylaşmışdıq. Həmən ki səs vasitəsilə elə eyni videonu yenidən bərpa etdik. Kanalımızda köhnə videolarda texniki olaraq və müəyyən səbəblərə görə problem olmuşdu və yenidən köhnə videolarımızda yeni formatda sizlərə təqdim etməyə özümə borc bildim. Ümid edirəm bu videoların sizlərə faydası dəyir. Əgər faydası dəyirsə, bunları rəylərdə bölüşün. Bizlər də sizin o fikirlərinizlə müsbət aura alarıq. İşimizdə daha da davamlı olmaq üçün bizə motivasiya vermiş olarsınız. Sizlərə uğurlar arz edirəm. Özünüzə yaxşı baxın. Əsas can sağlığıdır. Sağ olun, hələlik.